narkotik ticareti bütün dünyada kadar olunmuş bir haldi. Ham ondan bir bazı yaparır. Ancak Samir Gavibi oğlunun rüşvet korluğu, himayelerliği altında Kovu kasabasında narkotik ticaret açık şekilde alıveri gelir. Apşeron rayonu Kobu kasaba sakini Galip Cebrailov kanalımıza müracaat ederek Kobu kasaba polis idaresinin şöbe reisi polis mayoru Sami Gaybov'dan şikayetçi olduğunu bildirip. O elave edip ki bu il yanvarın 24'ünde 12 nefer polis onu kanunsuz olarak ailesinin gözü karşısında döyüp. Kanal 13 olarak karşı tarafın mövgeyini şıklandırmaya hazır. Teferruatları şikayetçiden dinleyerek. Ben buradan Cenab-ı Prezidente İlham Aliyev Cenablarına, birinci xanım Mehriban Aliyeva'ya, baş prokuror Kamran Aliyev'e, Daxilişlər Naziri Vilayət Eyvazova müraciət edirəm. Qobu qəsəbə polis idarəsinin şöbə rəisi, polis rəisi, polis mayoru Samir Qaybovdan şikayətçiyəm. 24 yanvar tarixində Samir Qaybovun əlaltıları qanunsuz olaraq mənə gəlib evimdən apararaq mən içki olmuşum. Getirib polis şöbəsinə getirmişlər. Mən onlardan hüquqşünas tələb elədim, vəkil tələb elədim ki, vəkil gətirib mən sizin sorularınızı cavab versin, məni bura nəyə gətmişsiniz? Onlar bunu gördülər, başladılar məni döyməyə. Mən içkili idim. Üstündən də cilindən mobil telefon var idi, sizinci telefonlar. Onda Samir Qayıbovun rüşvət xorluğu, korrupsiya qursanması, bütün Qobu qəsəbə məqazinlərindən, tikinti obyektlərindən və yaşı obyektlərindən hər ay aylıq topladığı materiallar var idi. Mən onları sintaka verib onun cinayət məsuliyyətini dəvət etmək istəyirdim. Çox təəssüf olsun ki, telefonuma uğradılar. Mən də 24 yanvar tarixində vəhşicəsinə 12 polis üçün iştirakı ilə döydülər. Özü də ki, yoldaşımın gözü qarşısında, 7 yaşında uşağımın gözü qarşısında. Mənə qeyri qanunu olaraq Samir Qaybov Abşeron rayon prokuror məhkəməsində Sevinc Quliyevaya rüşvət təklif edərək mənə 8 qutu həbs edirdilər ki, bədənində olan ağrılar, qaraltılar, izlər yox olsun 8 gündə. Fevralın 2-sində mən 8 qutunu tərk etdikdən sonra 3-ündə Respublika prokurorluğuna şikayət ərizəsi yazdım. Daxilişlər Naziri Vilayət Eyvazova yazdım, şikayət ərizəsi verdim. Cənab İlham Əliyevə də məktub yazdım. Çox təəssüf olsun ki, Samir Qayıbovun cinayət əməllərinin üstünü atmaq mənə münasib olmadı. Getdim məhkəməyə, məhkəmənin qarşısı mənim üzrə bağlı oldu, pulum olmadığı üçün. Mən fəal adamam. Mən yerlər deyiləm, gələn vəkil tutan, məhkəməyə pul ödəyən məhkəməni udan. Xahiş edirəm sizdən. Cənab Vilayət Eyvazov, Kəmran Əliyev, oturduğunuz vəzifədən aldığınız maaşı halancasına atan ailəcə yüzdürür. Mən bu işimə baxırım. Rüşvət xorluğun, korrupsiyanın qarşısına alın. Narkotik ticarəti bütün dünyada qadağan olunmuş bir haldır. Hamı ondan mübarizə aparır. Ancaq Samir Qaybovun rüşvət xorluğu, himayədarlığı altında Qobu qəsəbəsində narkotik ticarət açıq şəkildə alıveri gedir. Özdə aylıq yığır. Hər narkotik tacirlərlə mən Abşeron rayon prokuroru Qabil Məlimində qəbulunda olmuşam. Pan prokuror Ramilə müradət eləndə, şikayət verəndə, izahat verəndə mən şifahi olaraq Samir Qaybovun kimlərlə əlbir olub narkotik ticarətin təşkilatçısı kimi mən məlumat verəndə Ramil Məlim zəng elədi telefondan. Və mənə dedi ki, sən düz deyirsən, açıq qal. Samir onlara himayədarlıq edir. Deyən də yaxşı, Samir himayədarlıq edirsə, bəniyə mutlu cinayət çatılmır. Nə səbəbə? Pulu var. Onların məni döyməyinin əsas səbəbi dəfələrlə mən polis işçiləri ki, gəlib tikintidə bizdən pul alır. 100 manat, 200 manat, 300 manat pul alırdılar. Ona görə məni döydülər. Övladımın gözü qarşısında məni döyülməli, məni maraqlandıran odur. Əgər valideyn öz uşağını döyə bilməzsə, valideynin ixtiyarı yoxdur bir şillə vurmağa, müəllimin bir şillə vurmağa uşağa ixtiyarı yoxdur tərbiyəsinə görə, polis rəisinin öz quldur dəstəsi ilə məni döyməyinə haqqı var, hüququ var, nəyə əsasən, nəyə görə, nəyə görə məni o dərəcə döyürlər?
ev sahibinden hem de benden pul istediler. Çünkü ben pul kazandığıma göre meğerdediler, bize hürmet ile. Ben elimle, ecesinden alıp, defelerle polislere pul demişim. Samir Gaybov, Akşorun Kovu Polis Bölmesi'ne reis seçilenden rüşvet olup daha da artıp, evvel Uçaskov'u bakırdı o işe. Uçaskov'u gelirdi, sahibin vekili, çok güzel, 100 mat verirdin dedi. Sizi inandırırım ki, indi kıymeti kaldırıp koyup dağın başına. 200 mat, 300 mat, evlesinden pul istiyor. Neye göre istiyorsan? Sen kim borçludur? Ona göre borçludur ki, ona göre pul yığır ki, ona göre o magazinlerden aylık yığır ki, abiklerden, yaş abiklerinden, kafelerden, ona göre tikinti abiklerinden. Bir abiye tikmek istiyorsan ki, 10 tane adamın işle temin edeyim orada. İşlesin, kafatasına 100 manat, 1200 manat, 1500 manat polis reisi pul istiyor. Neye göre? Ona göre ki, vesfede oturmaktan ötürü, özünden yukarı, teşkilatlara rüşvet verir, aylık verir. Bu aylık meselesi yürüşmese polis reislerinden, onlar rüşveti hiç vakit yıkıştırmak olmayacak. Kobu kasabasında kent seviyetinin yanında saat 10'dan sonra gelip görseniz, kız uşağları, adam yazdığı, şehirden gelirler, zaman zaman kız uşağları, zaman zaman uşağlar, açık bazardı, narkotacı bazarı. Bu da Samir Gaybov'un teşkilatçılığıdır, himayelarlığıdır. Resmi bakımından gelsinler, şu kimi gelsinler. Gelsinler, ben narkotacıların hamısını evlerini göstereyim. Hükümeli kurgundan tutmuş, kovbu arasındır, yüzce geçen bütün narko ticaretini teşkilatçısı, himayelarçılığı Samir Gaybov'dur. Samir Gaybov hesap olunmasa mümkün değil.